Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Elektron siqaret, qəlyan və onların əvəz edicilərini satanların marjasından asılı olaraq qiymətlər hər ədəddə 1,50-2 manat arası arta bilər. Bunu Valitaza iqtisadçı Xalid Kərimli Azərbaycana gətirilən tütün və alkoqollu məhsulların bəziləri üçün aksiz dərəcələri artırılması haqqında danışarkən deyib, o bildirib ki, bu məhsulların hər ədəd üçün aksiz vergisinin 0,25 manatdan 2 manata qaldırılması sahibkarın xərcinin artması deməkdir. Bu isə əhəmiyyətli artımdır. Ona görə qiymətlərə mütləq şəkildə təsir göstərəcək. Belə məhsullar adətən tam qiymətə satıldığına görə güman edirəm ki, bu siqaretlərin qiyməti ən azı 2 manat bahalaşacaq. Qeyd edək ki, Nazirlər Kabineti 19 yanvar 2001-ci il tarixli qərarı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının ərazisinə gətirilən aksizli malların aksiz dərəcələrində dəyişiklik edib. Qərara əsasən Azərbaycana gətirilən tütün məhsulları və alkoqollu içkilərlə yanaşı bir dəfəlik istifadə olunan elektron siqaret, qəlyan və onların əvəz edicilərinin hər ədədi üçün aksiz vergisi 0,25 manatdan 2 manata qaldırılıb.